Salam, xoş gördük hər birinizə əziz tamaşaçılar. Siz Aran Ağcabədi televiziyasının efirində xəbərlər buraxılışını izləyirsiniz. Efirdə mənəm Pərvin Şakir qızı. İndi isə gəlin xəbərlərin qısa anonsuna nəzər yetirək. Ümumidünya su bataqlıq əraziləri günü qeyd edilib. Şəhid Ceyhun Mustafazadənin xatirəsi anılır. Aqrar sığorta nə üçün lazımdır? İndi isə təfərrüatı ilə. Bu yaxınlarda Ağgöl Milli Parkında Ümumidünya Su Bataqlığı Ərazisi gününə həsr olunan tədbir keçirilib. Tədbirə Ekoloji İnformasiya İctimai Birliyinin nümayəndəsi, Ağgöl Milli Parkının kollektiv üzvləri, 9 saylı regional ekologiya və təbii sərvətlər idarəsinin əməkdaşları, ictimaiyyət nümayəndələri qatılıblar. Mərasimi giriş sözü ilə açan 9 saylı regional ekologiya və təbii sərvətlər idarəsinin rəisi İsrafil Paşayev, iştirakçıları bayram günü münasibəti ilə təbrik edərək, Respublikamızda mövcud olan su bataqlıq əraziləri, sayı, onların böyük və kiçik qızılağac körfəzləri, Ağgöl, Mahmudçala, Hacı Qabul Gölü, Kür çayının deltası, Sarısu, Dəvəçi Limanı, Xəzər sahili boyu əraziləri əhatə etməsi barədə ətraflı məlumat verib. Qeyd edək ki, İranın Ramsar şəhərində əsasən su quşlarının yaşama yerləri kimi beynəlxalq əhəmiyyəti olan su bataqlıq yerləri haqqında Ramsar Konvensiyası fevralın 2-si 1971-ci ildə imzalanıb. Həmin konvensiya Azərbaycan Respublikası tərəfindən 18 iyul 2001-ci il tarixində ratifikasiya edilib. Vətən müharibəsi zamanı şəhid olan igidlərimizdən biri də Sarcalı kəndindən olan Ceyhun Mustafazadədir. Bu günlərdə şəhidimizin ad günü keçirilib. Bu haqda növbəti video materialımızda. Bu günlərdə şəhidin anım mərasimi keçirilib. Mərasimdə Ağcabədi rayon icra hakimiyyətinin məsul işçiləri, kənd sakinləri, müəllim və şagirdlər, şəhidin doğmaları, döyüş yoldaşları, axsaqallar iştirak ediblər. Mərasimə qatılanlar əvvəlcə Ceyhun Mustafazadənin Sarıcalı kənd Şəhidlər xiyabanındakı məzarını ziyarət edib, onun üzərinə tər çiçək dəstələri düzüblər. Sonra anım tədbiri Müşfiq Ulxanov adına Sarıcalı kənd tam orta məktəbində davam etdirilib. Şagirdlərin ifasında vətənə, Qarabağa, torpağa və şəhidlərə həsr olunmuş şeirlər səsləndirilib. Qeyd edək ki, xüsusi təyinatlı kəşfiyyatçı olan Ceyhun, Murov yüksəklikləri, Cəbrayıl, Fizuli, Ağdara istiqamətlərində, Suqovuşan kəndi və Mübariz İbrahimov postu uğrunda gedən döyüşlərdə iştirak edib, şəhidlik zirvəsinə yüksəlib. Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin müvafiq sərəncamlarına əsasən, Ceyhun Mustafazadə ölümündən sonra vətən uğrunda, Suqovuşanın azad olunmasına görə, cəsur döyüşçü Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif olunub. Dövlətimiz tərəfindən bütün sahələrdə olduğu kimi son illər aqrar sahənin inkişaf etdirilməsi istiqamətində müəyyən tədbirlər görülür, layihələr həyata keçirilir. Azərbaycan Respublikası Prezidentinin 19 avqust 2019-ci il tarixli fərmanına əsasən, ölkədə aqrar sığorta sisteminin təşkilini, inkişafını və dayanıqlığını təmin etmək məqsədi ilə Aqrar Sığorta Fondu yaradılıb. 2020-ci ilin noyabrından isə Azərbaycanda dövlət dəstəyi ilə aqrar sığorta mexanizminin tətbiqinə start verilib. Bütün bunlar aqrar sahənin inkişafında mühüm rola malikdir. Bizim fermerlerimiz 5806 fermerin 7890 sahədə 31361 hektar torpaq sahəsində əkdiyi payızlıq əkinin bəyanını qaydalara uyğun olaraq 30 dekabr 2021-ci il tarixə qədər bəyan etmişlər. Hazırda qanunvericiliyə nəzərdə tutulmuş qaydaya uyğun olaraq Aqrar Kredit İnkişaf Agentliyi tərəfindən 737 fermerin 1081 sahədə əkdiyi taxıl sahəsinin monitoriqi
siyahlaşdırılıb Ağcabədi Aqrar İnkişaf Mərkəzinə göndərilmişdir. Hazırda Ağcabədi Aqrar İnkişaf Mərkəzi mütəxəssisləri tərəfindən monitorinqlərə başlanmış, həmin nəzarət tutulmuş sahələr yerində ölçmə işləri aparılır və onların sahələri müəyyənləşdirilir. Eyni zamanda onu da bildirim ki, monitorinqlər başa çatdıqdan sonra hesab edirik ki, fevral ayında bizim fermerlərin əkdikləri taxıl sahələrinə görə subsidiyaları onların müvafiq kart hesablarına köçürüləcək ki, fermerlər də fevral ayında həmin vəsait hesabına kübrələrini götürüb taxıl sahələrinə versinlər. Bir yenilik mən bildirim ki, artıq 2022-ci ildən müəyyən dəyişikliklər olmuş Subsidiya Şurasının qərarında. Əsasən də bizim rayon üçün spesifik olan pambıq sahələrinə, əkinlərinə görə subsidiyanın verilməsi onun məhsul subsidiyasından əvəzləşdirilmişdir. Mən fermerlərdən xahişim odur ki, 31 maya qədər yazdıq əkinlərin bəyanlarını həyata keçsinlər ki, vaxtında subsidiyalarını almasında heç bir çətinliklə qarşılaşmasınlar. İkinci ildə özüm 95 hektar pambıq əymişdim. Həmin pambığın nəticəsində 46,7 sentner pambıq vermişəm dövlətimizə. İndi 2022-ci ilə müqaviləsində 120 hektar pambıq əymişəm. Hal-hazırda bütün şum işlərimiz hamısı görülüb, amafosumuz yerə, torpağa altı verilib. İndi də hardasa 40-45 hektar arat işləri tam şəkildə hazır vəziyyətdədir. Bu ilki nəticəsində keçənlikindən də yüksək məhsul götürmək üçün bütün nə işlərimiz varsa hamısını vaxtında həll eləmişik. Allah Prezidentimizin canı sağ eləsin ki, bizə bu güzəşləri subsidiyadır, ondan sonra sığortadır, hamısını vaxtı-vaxtında verirlər. Hər şeyimizi vaxtında alırıq, subsidiyalarımızı hamısını almışıq. O cümlədən 10 qəpiklər subsidiya verilir. Pambığın yekununda məhsul subsidiyası. Onu da almışıq. Hörmətli tamaşaçılar, bununla da bugün olan efirimiz sona yetir. Sağ olun, sağlıqla qalın, növbəti buraxılışımıza deyək.